Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, xoş gördüyü hər birinizi ümidvaram ki, yaxşısınız. Mən Gülşən Həşimova bugün sizlərə sertifikasiya mərhələsinin ikinci turuna hazırlaşan müəllimlərimiz üçün, müsahibə dərsləri üçün dəstək mahiyyətli izah təqdim edəcəm. Bundan əvvəlki izahlarımda da istər müsahibə üzrə, istər kurikulumdan, istər Azərbaycan dilindən maksimum dərəcədə dəstək mahiyyətli izahlarımız kanalda yerləşdirdim. Sizlərə isə kanalı izləmək, abunə olmaq düşər ki, bu izahlardan xəbərdar olasınız. Maksimum dərəcədə aktiv olun, aktiv olun ki, izahlardan xəbərdar olasınız. Müəllimlər, ilk növbədə müəllimlərimizi təbrik edirəm ki, yüksək nəticə toplayıb bizi sevindiriblər. İnşallah ki, qalan növbəti turlara hazırlaşan müəllimlərimizdən də eynən bu mərhələdəki kimi Respublika birinciləri, bundan əlavə 58, 56, 55, 50 plus ballarımız ən qədərdir. 60 ballarımız isə Respublika birincilərimiz də yetərin qədər var. İnşallah ki, sizlərdən də xoş nəticələrinizi eşidib sevinərik. Maksimum dərəcədə aktiv olaq. Bugün mən sizə müsahibə mərhələsində qarşınıza çıxa biləcək, sizə verilə biləcək sual tiplərindən danışacağım. İlk növbədə bir şey qeyd edim ki, müəllimlərin bir çoxu müsahibə mərhələsinin çox gec olma ehtimalını düşünürlər. Xeyr, ümumiyyətcə müsahibə mərhələləri, yəni artıq illərdir MİQ müsahibə mərhələsinin tərkib hissəsində olan bir müəllim kimi nəzərinizə çatdırmaq istəyirəm ki, ümumiyyətcə müsahibə mərhələsi hər zaman imtahandan maksimum 2 həftə, 1 həftə, 10 gün, yəni bu aralıqda baş verir. Bundan çox bir müddəti çəkmir. Əgər ki, siz də imtahan vermisinizsə, mütləq şəkildə müsahibəyə hazırlaşmalısınız. Çünki müsahibə artıq gələndə bir növ belə deyə çaşbaş qalmayaq. Çünki müsahibədə düzdür, sizə dünya görüş düşməyəcək. Sertifikasiya hazırlaşan müəllimlərdən söz gedir. Sizlərə dünya görüş düşməyəcək. Amma pedagogika, psixologiya və kurikulum üzrə elə nüanslar var ki, onlar sizə mütləq şəkildə sual şəklində veriləcək. Bundan əlavə müəllimlər, bundan əlavə sizlərə icmallar məsələsi var. Bizim dərslərimizə qoşulan müəllimlər bilirlər ki, həm sizə psixologiya, pedagogika, kurikulum, həm də icmalların yazılışına da bizdə köməkli olunacaq. Əgər dərslərimizə qoşulmaq istəsəniz, bu hissədə mən əlaqə nömrəsini yazmışam. 055-280-59-24 nömrəsilə əlaqə saxlayarsınız. 055-280-59-24. İndi isə gəlin keçək, sizə təqdim edəcəyim, ən azından tanış olasınız ki, müsahibə mərhələsində nə tip suallarla qarşılaşarsınız, onları təqdim edək. Başlayaq birinci sualımızdan. Birinci sualımız zorakılıq nədir sualıdır? Potensial bir sual tipidir. Yəni, burada əsas sizə, məsələn, qarşınızdakı şəxs sizə sual verəcək ki, zorakılıq nə deməkdir? Siz bunu öz sözlərinizlə və həmçinin mənim sizə təqdim etdiyim mahiyyətlə açıqlasaz, əlbəttə ki, siz müsahibədən uğurla keçərsiniz. Məsələn, zorakılıq nədir? Bədən xəsarətlərinə, sağlamlığa, ziyan vurulmasına, məhrumiyyətlərə, hətta ölümə gətirib çıxaran güc tətbiqi və ya hədə qorxudur. Yəni, zorakılıq deyəndə güc tətbiqi, hədə qorxu, bir sıra məhrumiyyətlərə gətirib çıxardan bir proses kimi başa düşülür. Burada əsasən müəyyən bir məqsədlərlə istifadə edilə bilər. Məsələn, cəzalandırmaq üçün zorakılıq edirlər. Birisinin öz məsələn, idarəsinə qarşı, tutaq ki, öz iradəsinə daha doğrusu qarşı hərəkət etməyə məcbur eləmək. Bu qəfil aqressiya aktı da ola bilər, yəni aqressiya kimi özünü göstərir. Zorakılıq həm fiziki, həm də verbal psixoloji proses kimi başa düşülür. Bundan başqa zorakılıq insan hüquqlarının pozulmasıdır, müəllimlər. Yadınızda saxlayın, zorakılıq nədir? İnsan hüquqlarının pozulması. Yəni, bu sual tipini sizə verəndə bunun haqqında daha çox danışmaq olar. Yenə də mən izahlarımda sizə iceberg'in görünən tərəf var, görünməyən tərəf var. İndi mən sizə hamısını bütün müsahibədə nə ola bilər, nə bitə bilər bir izahda, iki izahda cəmləyə bilmərəm. Bunları siz geniş şəkildə öyrənməlisiniz. Aha, sonra məsələn belə bir sual verirlər müəllimlər. Deyirlər ki, şizofreniya nədir? Baxın, şizofreniya ciddi və kompleks ruhi xəstəlikdir. Baxın, ciddi və kompleks ruhi xəstəlikdir. Psixozun ən çox görülən formasıdır. Burada şizofreniyanın başlanğıcı zamanı xəstənin mövcud məşğuliyyətindən uğursuzluqlar, dərslərdə geri qalmadır, iş yerində işlərini yerinə yetirə bilməməkdir, ailədə olsun, işdə olsun, dostları arasında olsun, bu münasibətlərdə pozulmalardır. Yəni, şizofreniya budur. Qeyd etdiyim dediyimiz kimi, şizofreniya nədir? Bir daha təkrar edək. Ciddi və kompleks ruhi xəstəlikdir. Psixozun
ən çox görülən formasıdır. Deməli, şizofreniya psixozun ən çox görülən formasıdır, müəllimlər. Bax, diqqətli olaq. Deməli, sonra müəllimlər, gəlin nədən danışaq. Bir də hə, nəzərinizə çatdırım. Müsahibə nəticələrimizlə də tanış olmaq istəyirsinizsə də, əlaqə nömrəsini əlaqə saxlayıb. MİQ müsahibə nəticələrimiz hər il olduğu kimi bu il də parlaqdır. Necə ki, MİQ müsahibə nəticələrimiz inşallah sertifikasiyaya da hazırlaşan müəllimlərimizin nəticəsi maksimum dərəcədə yüksək olması üçün çalışırıq. Nəzərinizə çatdırım, mən nəzərimdə tutmuşdum ki, bir qrup açılacaq. Artıq yerlərimiz dolub deyə ikinci qrupu açmışıq. İkinci qrupda da cəmi 4 yerimiz qalıb. Kim qoşulmaq istəyirsə, ikinci qrupdan əlavə qrup nəzərdə artıq tutulmayıb. Çünki birinci qrupumuz doldu. Məcburiyyətdən ikinci qrupu açmaq açırıq və bu qrupa da cəmi 4 yerimiz qalıb. Qoşulmaq istəsəniz 055-280-59-24 nömrəsindən mütləq şəkildə gün içində əlaqə saxlayın. 055-280-59-24. Aha, bu da oldu bizim növbəti sualımız. Keçək digər bir suala. Məsələn, müəllimlər sizə sual verərlər ki, şagirdlərdə zorakılığa meylin olub-olmamasını necə təyin edə bilərsiniz? Müəllimlər, zorakılığa meylin olub-olmamasını bu şəkildə təyin etmək olar ki, bax ki, uşaqda məsələn çəkdiyi rəsmdə sərt, tünd rəngli cizgilərə üstünlük verməsi, özünə qapanma, yoldaşlarına qarşı səbəbsiz aqressiya, məsələn, tutaq ki, heyvanlara qarşı zorakılıqdan zövq duyma, odla oynamağa meyillikdir, məsələn, yandırmaqdan zövq alma, çəkdiyi rəsmlərdə sərt və tünd cizgilər. Yəni, fikir verin, bir növ burada aqressiya özünü göstərir, zorakılığa meyillik özünü aqressiya ilə göstərir. Yəni, bu tip sualları verəndə bunların çox açılışı var. Görürsünüz, mən qısa şəkildə yazmışam ki, sizin başa düşəcəyiniz formada da. Yəni, buna biz ən qədər cavab verə bilərik. Yəni, sırf bu kontekstdən suala cavab verib tez məhdudlaşdırmaq olmaz söhbəti, məsələni. Maksimum dərəcədə diqqətli olun, müəllimlər. Müsahibə mərhələsi bura kimi gəlmişsiniz, əziyyət çəkmişsiniz. Demək olar ki, minlərlə müəllimimiz müsahibə mərhələsinin uğurla keçib, daha doğrusu müsabiqəni və sizlə müsahibənin ikinci turu uğurla keçib öz nəticəvizlə, öz fəaliyyətinizlə daha da yüksəklərə inşallah imza atarsınız. Yenə də qeyd etdiyim kimi, diqqətli olun sadəcə ki, həmin bu suallar çərçivəsində bir növ donub qalmayasınız. Aha, keçək növbəti sualımıza. Müəllimlər, məsələn, sizə sual verə bilərlər ki, hiperaktiv şagirdlərlə işi necə qurarsan? Ümumiyyətcə, hiperaktiv şagird nədir? Biz bilirik, hiperaktiv, yəni yerində durmayanda lardı da desə. Yəni, bu uşağı yerində saxlaya bilmirik biz. Hə, bu uşağa desəm ki, yerində otur, sakit dur, yoldaşların kimi olmağa cəhd et. Bu kimi yanaşmalardan biz istifadə eləsək, o uşaq yenə onu eləyəcək. O, belə bir söz var, bir adama bir şey deyirsən, ha eləmə gedir, gəlir, həmin şey eləyir. Olmaz. Demək olmaz hiperaktiv uşaqlarda bunu. Bunun faydası olmayacaq. Yəni, bu uşaqlarda tədris forması həm psixoloq, həm də psixiatr müalicəsi ilə yanaşı aparılmalıdır. Valideyn icazəsi ilə uşağın psixoloq ilə əməkdaşlıq edilməlidir. Ümumiyyətlə, belə şagirdlərə iş, müəllim, valideyn, psixoloq əməkdaşlığı ilə birlikdə qurulmalıdır. Deməli, kimlə? Bir daha təkrar edək. Valideyn, psixoloq, bir də müəllim. Bu üçlü, bu üç bucaq şəklində qurulmalıdır hiperaktiv uşaqla. Daha bu uşağın üstündə biz acıqlanaq, nəsə səs tonumuzu qaldıraq, deyək ki, hə, belə eləmə, elə elə olmaz. Çünki bu uşaqlar həssas olur. Yəni, bunu eləmə desən, ansız eləyəcək. Bu da bizim hiperaktiv şagirdlərimizlə bağlı. Sonra məsələn, müəllimlər sizə belə bir sual verərlər ki, məktəb psixoloqu hansı işlərə məsuldur? Yəni, hansı işlər eləməlidir? Bax, bu o deməkdir. Yəni, məktəb psixoloqu hansı işlər etməlidir? Məktəbdə psixoloji xidmətin əsas vəzifəsi şagirdin təlim-tərbiyə sahəsinin çətinlikləri olsun, onların şəxsi və intellektual inkişafındakı qüsurları aradan qaldırmaq olsun, təlim-tərbiyə sahəsində məktəbdə aparılan İşin səmərəliliyini yüksəltməkdir. Yəni, sosial cəhətdən fəal, yüksək ideya inamına malik şəxsiyyətin formalaşdırılmasında bir növ əsas faktor oynayır. Yəni, məktəb psixoloqu əsasən bu işlərlə məsuldur ki, məsul olmaq o deməkdir, yəni bu işləri etməlidir və yaxud edir. Yəni, onun funksiyası bundan ibarətdir də. Məktəbdə psixoloji qeyd etdiyim kimi xidmətin əsas vəzifəsi şagirdin təlim-tərbiyəsi sahəsindəki o çətinlikləri, onların şəxsi və intellektual inkişafında qüsurları aradan qaldırmaqla təlim-tərbiyə sahəsində məktəbdə aparılan işin səmərəliliyini yüksəltmək, sosial cəhətdən fəal, yüksək ideya inamına malik şəxsiyyətin formalaşmasında pedaqoji kollektivə köməklik göstərməkdir.
Bu bizim məktəb psixoloqumuzun daşıdığı vəzifələr, funksiyalardır. Bu belə. Bir də müəllimlər, məsələn, mənə bir də sual verirsiniz ki, müəllim, müsahibə dərsləri necə təşkil olunur? Bizim müsahibə dərslərimiz Zoom proqramı vasitəsilə keçirilir. Yəni, bir çox təlimçilər kimi biz 100 nəfəri, 200 nəfəri bir yerə yığıb, yəni dərs keçmirik. Yəni, məsələn, bəzilər deyirlər ki, hə, müəllim, belə dərslər var, belə yığırlar. Məsələn, qiyməti də müəllim, ucuzdur, belədir, elədir. Yəni, bu dərslərdə sadəcə çox adam bir yerə yığılır və ümumi çoxluq şəklində keçirilir. Keyfiyyətli dərs istəyirsiniz də, yəni bu müsahibə sizin üçün bilirsiniz də, əsas faktordur. Ona görə keyfiyyətli şəkildə öyrənməyə çalışın. Çünki suallar verilir ki, dərslər nə formasında keçirilir? Yəni Zoom-la keçirilir dərslərimiz, yəni canlı formatdadır. Yəni hər hansısa bir videonun izahın atılması şəklində keçirilmir. Yəni tam müsahibəni də əhatə edir. Həmçinin icmalardır, qeyri işlərdir, hər biri sizi müsahibəyə tam hazır göndəririk. Buna əmin ola bilərsiniz. Aha, keçən növbət sualımıza. Psixoloji, tibbi və pedagoji komissiyanın vəzifələri hansılardır? İndi bax, sizə belə bir sual verərlər. Yaxşı da bir sualdır. Psixoloji, tibbi, pedagoji komissiyanın vəzifəsi hansılardır? Yəni, bu hansı vəzifələri etməlidir bu komissiya? Yadınızda saxlayın. Psixoloji, tibbi, pedagoji komissiya sağlamlıq imkanları məhdud uşaqlarda fiziki çatışmazlıqların, əqli olsun, psixoloq olsun bu ləngimələrin diaqnostikasını aparmağa, bunun əsasında onların kursi təhsilə cəlb olunması barədə qərar qəbul eləməyə, valideynlərinə və digər qanun nümayəndələrinə müvafiq məsləhətlər verməkdir. Bu, mübahisəli məsələlərə baxmaq məqsədi ilə yaradılan bir komissiyadır, psixoloji tibbi komissiya. Yenə də müəllimlər deyirəm, bu hissədə mən vəsair yazmışam. Yəni, bunun ardı daha geniş olar. Sadəcə, mən qısaltmışam bunu. Əsasən, psixoloji tibbi pedagoji komissiya deyiləndə sağlamlıq imkanları məhdud uşaqlarda fiziki çatışmazlıqların, əqli və psixi ləngimələrin diaqnostikasını aparmaq üçün yaradılan bir komissiya kimi nəzərdə tutulur. Bu da sizə təqdim etdiyim bugünkü müsahibədə qarşınıza çıxa biləcək tip testlərin izahıdır. Çalışın ətrafınızla, müəllimlərlə paylaşın, bölüşün ki, bu tip izahları kanalda tez-tez görəsiniz. Çalışın ətrafınızda olan müəllimlərlə bölüşün, həmçinin xoş gəlirsə sizə bəyənməyi. Öz dəyərli şərhlərinizi sonda bizimlə bölüşməyi unutmayın müəllimlər. Sağ olun, inşallah növbəti izahlarda, növbəti dərslərdə görüşmək ümidi ilə.